Gədəbəy rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Düzyurd ərazisində qeydə alınıb. Qəza nəticəsində 2 nəfər 30 yaşlı Nüşabə Hüseynova və onun oğlu 31 yaşlı Ruslan Hüseynov aldığı xəsarətlərdən hadisə yerində ölüb. Hadisə zamanı 3 nəfər 10 yaşlı Məcid Nuriyev, 65 yaşlı Mahir Nuriyev və 59 yaşlı Səriyə Nuriyeva müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Faktla bağlı araşdırma aparılır.